Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda mərkəz hissəyə yaxın 6 mərtəbəli apartman tipli binada birinci mərtəbədə, mərtəbə biraz yerdən aşağıdır. Qanuni 2 otaqlı 51 kvadrat metr sahəsi olan qanuni 2 otaqlı bir mənzil seçib təqdim edirik. Dəyərli izləyicilər, mənzil çox təzə şəkildə satılır. 1 kvadratı 1000 manata satılır, kupçalıdır, kupça əldədir, qeydiyyatda heç kəs yoxdur. Mənzilin təmiri yeni bir təmirdir, giriş qapısıdır, görürsünüz. Burada belə deyək də, bu üzlüyü dəyişəcək, ev sahibi dəyişdirəcək. Metlaq qranit gebranın döşəməsi, sanitar qovşaq, ümumi sanitar qovşaqdır. Girişdən sol tərəfdə ümumi sanitar qovşaqdır. Bütün aksesuarları var. Mənzilin soldan sağa təqdimatı aparır. Qapılar belə bir keyfiyyətli ağ bahalı qapılardır. Mənzilin mətbəxini sizə təqdim edirik. Bura mənzilin mətbəxidir. Mətbəx mebeli quru şəkilləri, kombin aparatı həmçinin var. Belə deyək də, qaz filtrəsinə qədər hər biri quruluq vəziyyətdədir. Mənzilin qonaq otağı zalıdır. Sizə təqdim edirik. Bu isə qonaq otağı zalıdır. Belə bir gözəl mənzildir. İşıq düşür, görürsünüz. Gün düşən mənzildir. Video təqdimatdan da görürsünüz. Divar kağızları olsun, ondan sonra döşəməsi olsun, hamısı zövqlə işlədilmişdir. Və mənzili sizə təqdim edirik yataq otağını. Qanuni iki otaq, bu kvadratda, bu qiymətə mənzil bu dəqiqə tapmaq çətin məsələdir. Xırdalanda Qradmarta yaxın bir ərazidə yerləşir. Açar məndədir. Gün istənilən vaxtda real alıcıya göstərib alqı-satqıya gedə bilərik. Bu günə bu qədər. Təşəkkür edirəm. Sağ olun.